Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının Cəlil Məmmədquluzadənin Ölülər əsəri əsasında iki hissəli komediyası Heydər Əliyevli ilə əlaqədar Naxçıvan televiziyasının efirində. Bunlar necə mömindirlər? Bunlar necə müsəlmandırlar? Mən bu Ölülər piyesini ilk dəfə Naxçıvan Dram Teatrında 13 yaşında olanda görmüşüm. Və o vaxtdan onun təsir altındayım. İndi də mənim gözümün qabağındadır o vaxt. Şeyx Nəsrullahın oynayan artist, o obraz. Kefli İskəndər, Şeyx Əhməd, başqa şeyxlər adlarını da demək istəmirəm. İndi də yadımdadır. O vaxtdan onun təsir altındayım. Həddindən artıq fəlsəfi bir əsərdir. İnsan fəlsəfəsinin ən yüksək zirvəsində olan bir əsərdir və bizim hesab edirəm çatışmamazlığımız və günahımız da bəlkə ondan ibarətdir ki, indiyə qədər bu əsəri biz dünyada tanıtdıra bilməmişik, təbliğ edə bilməmişik. Mən hesab edirəm ki, bu bizim və bizdən sonra gələnlərin də borcudur ki, bu Ölülər əsərini dünyaya tanıdaq. Bizdən sonra gələnlər illər uzunu sizi yada salıb deyəcəklər. Dahi Öndərin çox sevdiyi tamaşanı 24 fevral saat 11:15-də televiziyanın efirində izləyə bilərsiniz.